Bəli, müəllim. Bugünkü dərsimiz müəllimlər futbol idman oyunudur. Futbol idman oyunu ilk dəfə 1863-cü ildə İngiltərədə yaranmışdır. 1863-cü ildə. Müəllimlər, bir də bəzi hallarda deyirlər ki, əsrin maçı keçirilən bir vaxt var. Əsrin maçı nədir? Maç nədən gedir? Futboldan gedir. Əsr deyirsə, deməli təbii ki, əsr də neçə ildir? Bir əsrimiz, 100 ildir. Yəni əsrin maçı da desələr nə vaxt keçirilib? Deyəcək ki, 1963-cü ildə. Yəni bir əsr sonra. Yəni bir illik, belə deyək, 100 illik jubileyi ilə əlaqədar əsrin maçı keçirilib 1963-cü ildə futbolun. Bundan başqa futbol sözünün mənası nə deməkdir? Ayaq topu deməkdir. Yəni ayaqla oynanılan bir oyundur. Oyun müəllimlər, baxın, meydança minimum 100-110 metr uzunluğu olur. Eni isə minimum 64 və 75 metr uzunluğunda olur. Düzdür, bəzi yerlərdən həm yazır 90'ın 110'a, bəzi yerdə 100'ün 120'ye yazır. Bu qeyri-rəsmidir. Biz əsas gedirik nəyinə? Beynəlxalq standartlara cavab verən meydança ilə. Beynəlxalq standartlarda, yəni federasiyanın rəsmi səhifəsində deyir ki, futbol meydançasının uzunluğu 100'ün 110'a, yəni uzunluğu minimum 100, maksimum 110'dur. Eni isə 64-75 metrdir. Meydançada gördüyünüz ki, xətlər var müəllimlər. Bütün xətlərin qalınlığı isə 12 santimetrdir. Baxın, 12 santimetrdir. Və müəllimlər, meydança tam mərkəzdən iki bərabər hissəyə bölünür və komandanın oynanılan, yəni iki komandanın üzbəüzə oynadığı bir oyun növüdür. Və meydançanın tam mərkəzi xəttin üzərindən bir dairə çəkilir, çevrə. Dairənin müəllimlər ümumi diametrini soruşsalar, deyəcəksiniz ki 18.30. Bəs radius da onun yarısı deməkdir. Və radius isə 9,15 metr. Bu formada olacaq. İndi keçərəm müəllimlər, sizə deyim oyuncu sayından. Ümumi oyuncu sayı müəllimlər bu oyunda. Deməli, bir dəqiqə. Bura qeydəcəm. Bax, ümumi yazıram. Komandı heyəti. Bax, ümumi heyət desə müəllimlər 26 deyəcək. Bunlardan 11'i əsaslı, ehtiyat isə müəllimlər 15'dir. Baxın müəllimlər, ehtiyat oyuncu 15'dən azla gələ bilər. Yəni 14-lə, 13-lə düzdür. Bəzi yerlərdə yazılır ki, protokolda minimum heç olmasa 3 dənə belə deyək, 3 ehtiyat oyuncu olmalıdır. Bundan sabah isə 11 əsas oyuncu dedik ki var. 11'dən azla başlaya bilərlər. Baxın, 10 nəfərlə başlaya bilər, 9 ilə başlaya bilər, 8 ilə başlaya bilər və hətta 7 nəfərlə. Amma müəllimlər, istər oyunun başlanğıcında olsun, istərsə də oyunun gedişatında olsun. 7'dən az oyuncu ilə oyunu nə başlatmaq olar, nə də davam etdirmək olar. Əgər olarsa, bu hal baş verərsə müəllimlər, komandaya texniki məğlubiyyət verilir. Bəzi yerlərdə sual verirlər ki, ay müəllim, bəs komandanın biri 7 nəfərlə gəlib, biri amma tam tərkiblə gəlib. O tam tərkiblə gələnin də 4 oyuncusu çıxıb 7-7 qalmalıdır. Xeyr. Biri 11 ilə başlayır, biri 7 nəfərlə başlayır. Onlar niyə olmur? O 7 nəfərlə gələnin günahı, o 11 nəfər komanda heyəti gələnin günahıdır. Xeyr, özlərinin günahıdır. Gətirəydi oyuncu. Hazırlıqlı gəlir. Yəni o digər komandanın günahı deyil ki, mən də sayı səndəki qədər olsun 7-7, elə bir şey yoxdur. Birində 7, birində 11. Heç bir problem yoxdur. Bunu bildik müəllimlər. Komandanın heyəti. Və müəllimlər, bir komandanın maksimum 5 oyuncusuna qırmızı kart verilərsə, oyun vaxtından əvvəl belə deyək, başa çatmış sayılır. Yəni texniki məğlubiyyət verir. Bir komandanın 5 oyuncusuna qırmızı kart verilərsə, texniki məğlubiyyət. Bəs bəzi anlarda sual düşür ki, bəs yaxşı, hər iki komandanın oyuncularına maksimum neçə qırmızı kart verirsə oyun vaxtından əvvəl bitir. Onda deyəcəksiniz 9. Niyə müəllimlər? Bax, A komandası, deyək B komandası. Hər biri tutaq ki, oyun epizodunda 4 dənə qırmızı kart alıb. 4-4 ayrı alıb. Bunlarda texniki məğlubiyyət var? Xeyr, yoxdur da. Çünki biz nə demişdik? Mütləq bir komanda 5 dənə qırmızı kart verilməlidir. İndi burada hərəsində 4 olduğuna görə burada texniki məğlubiyyət deyilən bir anlayış yoxdur. Gəlir hər hansı bir komanda tutaq ki, 1 dənə qırmızı alır, olur 5. Artıq oyun bitdi. Deməli birində 5, digərində neçədir? 4. Ümumi neçə oldu? 9. Əgər bir komandanı soruşsa 4 deyəcək, hər iki komandanın eyni anda maksimum neçə qırmızı kart verilə bilər deyərsə 9 kart deyəcək.
deyəcək. Və müəllimlər, bu oyunda time-out anlayışı yoxdur. Time-out'u unudun geçsin. Time-out deyilən bir şey yoxdur. Nə də texniki time-out yoxdur. Yəni istirahət yoxdur. Və oyun müəllimlər 90 dəqiqə davam edir. 90 dəqiqə. Və 2 hissədən ibarətdir müəllimlər oyunlar. Hər bir hissəsi isə 45 dəqiqədir. Nə qədər? 45 dəqiqə. İndi gəldi yaxşı. Hissələrin arasındakı fasiləyə 15 dəqiqə. Basketbolda hissələr arası 15 dəqiqə. Handbolda hissələr arası beynəlxalq yarışlarda 15 dəqiqə. Futbol idman oyununda hissələr arası fasilə 15 dəqiqə. İnşallah növbəti həftə sizə keçəcəyim dərs var ki, orada futsalı keçəcəm. Futzalda da həmçinin hissələr arası 15 dəqiqədir. Bax, gördünüz? Bir neçə oyunda hissələr arası fasilə eynidir. Rahat yadda qalmağın yoludur. Testlərdə də düşə bilər ki, aşağıda göstərilmiş idman oyunlarında hansında hissələr arası fasilə 15 dəqiqədir. 3x3 salar, nə bilim, voleybolu salar, badmintonu salar, futbolu salar, handbolu salar. Orada hansılar oxşardır, biz onları seçəcəyik. Bunu bildik müəllimlər. Sonra bu oyunda oyunçu dəyişkənliyindən danışırıq. Oyunçu belə deyək, hər hissədə və ya da oyun müddətində neçə oyunçu dəyişikliyi var. Oyun müddətində müəllimlər maksimum 5 oyunçu dəyişikliyə icazə var. Nə qədər? 5 oyunçu. Amma şərt var müəllimlər. Yalnız 3 cəhdə. Bax, 3 nəyə? Cəhdə. Nə deməkdir bu 3 cəhd? Yəni sənə 3 dənə cəhd verilir. İstəyirsən birinci cəhdə, bax, bir cəhdimi bura yazıram. İkinci cəhdim bura, üçüncü cəhdim də bura. İstəyirsən hər 5 oyunçunu müəllimlər 5'ini də birinci cəhdə dəyiş qutarsın geçsin. Artıq 5 oyunçunu birinci cəhdə dəyişmisənsə, artıq o sonraki 2 cəhdin qalır ha yerdə. Orada oyuncu dəyişinə icazə sənə verilmir. Çünki sən ümumiyyətlə sən ümumi 5 dənə oyuncu dəyişinə icazə veriblər da. Bunun 5'ini də birinci cəhdə etdin. Və yaxud da deyək ki, ikisini burada etdin, nə bilim, birin burada etdin, birin burada tutaq ki, yəni bu da olar. Bax 2, 1, 1, neçəsini etdin? 4. Biri qaldı, əla. Onu artıq başqa cəhdə edə bilmirsən. Onu harda edə bilərsən, indi onu deyəcəm sizə. Oyun əgər bərabərliklə bitərsə, dedik 90 dəqiqədir də oyun müddəti, 45-45. Bərabərliklə bitərsə, əlavə müəllimlər 2 vur 15 dəqiqə overtime açılır. Yəni 2-dən 15 dəqiqəlik overtime açılır. Kiçik su fasiləsindən sonra deyirlər burada. Əsas hissədən sonra. Baxın, burada 2 vur 15 dəqiqəliyimiz var ha, overtime'ımız. Orada bir dənə bizə nə verilir? Oyuncu dəyişikliyi. Bir cəhdə bir oyuncu. Bax, yenə deyirəm. Bir cəhdə bir oyuncu. Burada əgər sənin oyuncu dəyişikliyin ki var ha, onun sayından qalıbsa, aparıb onu bunun üstlərinə qoyub bir yerdə ikisini də dəyişə bilərsən bir cəhdə. Cəhdün 1'dir. Qarışdırma bax. Əlavə vaxtda cəhdün 1'dir. Əsas hissədə 3 cəhdün var. 5 oyuncu dəyişikliyi burada var. 1 oyuncu dəyişikliyi harada var? Overtime'da var. Əgər sən əlavə əsas hissədə tutaq ki 5 oyuncu heç 5'ini də dəyişməmsən. Elə deyil. Əlavə hissədə sən bir dənə cəhd verildi. 6'sını birdən dəyəş çıxsın geçsin o tərəfə. Mənə elə gəlir aydın oldu sizə. Yəni cəhdlər yerində qalır. Sadəcə oyuncu sayların əsas hissədə götürmədiyin oyuncular ki var, sayından qalarsa. Ona əlavə hissədə sənə bir cəhd verilir. Bax orada dəyişə bilərsən. O sənin şəxsi fikrindir. Sonra yaxşı müəllimlər. Dedik ki, oyun bərabəridə bitə bilər müəllimlər. Belə deyək, qalibin müəyyən olunması da mütləq ola bilər. Əgər oyun belə deyək, bərabərə bitərsə, qalibə ümumiyyətlə belə yazaq. Qalibə 3 xal verilir. Bərabərliyə 1 xal verilir. Məğlubə isə 0 xal verilir. Deməli, qalib oldu 3, bərabərlik, yəni heç oyun bitərsə olacaq. Nə? 1 xal hər komandaya. Yox, məğlub olan komandaya isə 0 xal veriləcək. Yaxşı. Əsas isə bitdi 90 dəqiqəmiz. Əlavə 2 vur 15 dəqiqəmiz açıldı. Bu da bitdi. Yenə qalib müəyyən olunmazsa, yenə qalibin müəyyən olması mütləq olarsa, yenidən hər komanda 5 penaltı seriyası yerinə yetirir. Eynən handboldakı kimi müəllimlər. 5 penaltı seriyasını yerinə yetirdin, yenə qalib müəyyən olunmazsa, bu dəfə artıq hər komanda bir penaltı yerinə yetirəcək. Burada da müəllimlər 4 dənə püşkətmə var. Biri birinci hissənin başlanğıcında, yəni əsas hissənin başlanğıcında olur. Biri 2x15'in birincisinin, bax cavabda da bunu istəyirəm mən sizdən. 2 vur 15'in birincisinin başlanğıcında 2. Üçüncüsü 5 dənə penaltılarda, dördüncüsü də tək-tək penaltılarda ilk penaltı kim başlayacaq orada. Düzdür, handbolda tək-təkdə penaltılarda belə deyək, püşkətmə yoxdur. Yalnız 2x15'lerin hər birinin başlanğıcında var. Bir də 5 penaltıda var. Qalanlarında dedik ki, hakim seçir qapını. Buradan belə deyil. 4 dənə püşkətmə var dedim. Əsas hissə, əlavə hissə 5 penaltı və tək-tək penaltılarda.
Bunları bildik. İndi qayıdalım müəllimlər artıq oyun epizoduna. Oyun püşkatma ilə keçirilir. Eyni handball kimi. Püşkatmanı qazanan komanda müəllimlər ya hücum edəcəyi qapını seçir, yəni istiqamətini seçir və yaxud da ilk zərbəni oyuna daxil etməyi seçir. Bunlardan birini seçir. Deyəcəksiniz ki, müəllim nə çox su içir. Bilməm, deməmişdim sizə sağlıq. Mən dekabr ayında əməliyyat olmuşam boğazımdan, səs dillərimdən. Həkim bir gündə bəlkə də Allah bilir neçə litr mənə su deyib. Hər yarım saatdan bir su iç deyib, səs dillərimə görə. Ona görə tez-tez su içirəm müəllimlər. Deməli, püşkatmanı qazandın. Ya hücum edəcəyi qapını seçirsən və yaxud da ki, mərkəzdən topu oyuna daxil etmək. Əgər deyək ki, bax, A komandası, bu da B komandasıdır. Püşkatmanı qazandı A komandası. A komandası əgər hücum edəcəyi qapını seçir ki, məsələn, mən bunu seçirəm, hücum edəcəyim qapını. Əgər hücum edəcəyi qapını bunu seçirsən, müəllimlər, A komandası özləri gəlib harada yerləşəcək? Buradakı meydançada. Və topu meydançanın ortasında kim başlayacaq? Bir gəlib meydançanın mərkəzindən başlayacaq. Və birinci hissə bitib müəllimlər. İkinci hissə başlayanda A keçəcək digər tərəfə, B keçəcək digər bu tərəfə. Komandalar meydançada neyinəcək? Yerlərini dəyişəcək. Həmçinin birinci hissənin başlanğıcı əgər B başlayıbsa, ikinci hissənin başlanğıcı kim başlayacaq? A komandası. Həm komandalar meydançada yerlərini dəyişir, hissələr bitib yeni hissə başlayanda. Həmçinin də müəllimlər, meydançada birinci hissənin başlanğıc zərbəsini hansı komanda seçibsə, ikinci hissənin başlanğıcı artıq digər rəqib komanda başlayacaq. Bunu bildik. Və müəllimlər, top mərkəzdən oyuna başlayanda, deməli, zərbəni yerinə yetirən oyunçunun bir ayağı xəttin üzərində və yaxud da xəttin arxasında ola bilər. Baxın, xəttin üzərində. Yalnız bir ayaq xəttin üzərində. Digər ayağı isə özünə aid olan yarım hissədə olur. Rəqib oyunçular isə mərkəzi dairədən kənarda və yaxud da ki, həmçinin cərimə zərbəsi yerinə yetirilən nöqtədən 9,15 metr kənarda olur. Harada olur? Kənarda olur. Rəqib oyunçular. Öz oyunçuları da yox. Rəqib oyunçular 9,15 metrlik səndən kənarda olurlar. Və zərbə belə deyək. Oyun başladı. İndi baxın. Birbaşa mərkəzdən, birinci toxunuşdan rəqib qapısına vurulan qol qeydə alınır. Qol qeydə alınır dedik. Baxın, mərkəzdən ikinci toxunuş olmaq. Ola bilər, sualda deyər ki, oyunun başlanmasında birbaşa rəqib qapısına vurulan zərbə qol qeydə alınır. Bax, indi sualın formasını dəyişib eyni mənanı verir. Başlanğıc zərbədən, zərbəni yerinə yetirən oyuncunun birinci toxunuşundan birbaşa rəqib qapısına vurulan qol qeydə alınır. Və yaxud da mərkəzdən başlanan ilkin zərbədən, ikinci toxunuş olmadan top birbaşa rəqib qapısına daxil olursa qol. Üçü də eyni mənanı verir. Birində belə sual verir, birində başqa sual verir. Görürsünüz? İndi yaxşı, mərkəzdən deyir, topu birbaşa öz qapısına vurarsa, öz qapısına B komandası, qol qeydə alınır? Xeyr, qol qeydə alınmır. Ümumiyyətlə, müəllimlər, futbol idman oyununda bütün başlanğıc zərbələrdə yan, mübahisəli, sərbəst, cərmə, penaltı, künc fərq etmir. Hər bir zərbədən öz qapıva qol vurarsansa, qeydə alınmayacaq. Yalnız, amma, müəllimlər, diqqətli olun, oyun epizodunda güclü perspektivdə hücum gedir. Hamı bir-birinə pas ötürür. Səhvən, istəyir belələrdən fərq etmir. Oyun epizodunda oyuncu topu öz qapısına vurarsa, buna avtogol deyirlər və qol qeydə alınır. Deməli, qol oyuncu öz qapısına hansı epizodda vuranda alınacaq yalnız bir halda. Oyun epizodunda, yəni hücum müddətində hər hansı bir cərimə zərbəsi yerinə yetirilmir, top mərkəzdən başlanmır, top künc zərbəsindən başlamır, cərimə zərbəsi, mübahisəli və s. və ilə. Bunlardan başqa oyun epizodunda, hücum epizodunda olarsa qol qeydə alınacaq. Baxın, mərkəzdən birbaşa rəqib qapısına vursa qol qeydə alınır, öz qapısına vurarsa isə qol qeydə alınmır, rəqib gəlir, neyinir? Küncdən zərbə yerinə yetirir. İndi gəl ardıcıllıqla gedəlim. Küncdən zərbəyə gələk indi. İndi ora getmişkən, uzaqlaşmamış. Küncdən zərbə zamanı müəllimlər. Öz oyuncuların yox. Rəqib oyuncular səndən zərbə yerinə yetirilən nöqtədən 9,15 metr kənarda olmalıdırlar. Həmçinin müəllimlər, hər küncdə qövs var. Bax bu formada. Görürsünüz, burada balaca bir qövs çəkilir. Mən onun biraz böyük formasını çəkirəm. Bax qövs var.
Bu qövsün radiusu müəllimlər 1 metrdir. Nə qədərdir? 1 metr. Bəzən testlərdə qarşınıza çıxacaq. Elə bir sual hazırlamışam. Futbol idman oyununda künc qövsünün diametri nə qədərdir? Variantda gedib 1 metr qoymuşam, hamı gedib o götürüb bildirirsən. Diametr dedim mən burada. Bax, çaşdırıcı da sual. Radius deyirəm, diametr deməyəcəm müəllimlər. Bu radiusdur. Bu yarı var ha, bu yarı radiusdur. Pitoy olanda diametr olur. Burada da yarı baxı. Bunun yarısı gəlib çölə düşür. Buna baxın, gördünüz? Ona görə radius nə qədər oldu müəllimlər? 1 metr. Və müəllimlər, futbol idman meydançasında hər küncdə bir bayraq var. Künc bayrağı deyilən bir deyək ki, bayraq var. Bunların yerdən hündürlüyü 1,50 metrdən az olmamalıdır. Yəni 150 santimetrdən az olmamalıdır hündürlüyü. Və ucları müəllimlər iti olmamalıdır. Yəni təhlükə yaratmamalıdır. Bundan savayı oyun epizodunda, bax diqqətli olun. Oyun epizodunda top əgər gedib künc bayraqlarına dəyib, yenidən meydançanın özünə qayıdarsa top oyunda sayılır. Bax, çıxmış sayılmır ha. Əgər top oyun epizoduna gedib künc bayrağına dəyib, yenidən meydançaya qayıdarsa oyunda sayılır. Yox, əgər künc bayrağına dəydi, çıxdı. Meydança xətlərindən kənara çıxdı. Hə, top oyundan çıxmış sayılacaq. İndi gəldik küncə. Küncdən zərbə yerinə yetirilən zaman müəllimlər, mütləq rəqib komanda topdan, zərbə yerinə yetirilən nöqtədən 9,15 metr kənarda olmalıdırlar və künc zərbəsindən birbaşa rəqib qapısına top daxil olarsa qol qeydə alınacaq. Bəs öz qapına daxil olarsa müəllimlər, qol qeydə alınmayacaq. Bu dəfə rəqib oyuncular gəlib küncdən zərbə yerinə yetirəcək. Bax, bunu da bildik. İndi keçək digər zərbələrə müəllimlər. Lövhəni silin. Keçdik yana. Top yandan çıxarsa out sayılır və top çıxdığı nöqtədən oyuna daxil edilir. Futbol idman oyununda sual olarsa ki, ən az məsafə hansı zərbədə saxlanılır? Deyəcək yandan. Yandan top oyuna daxil ediləndə müəllimlər rəqib 2 metr məsafə saxlayır. Ən az məsafə yandandır futbol idman oyununda. Bəs yaxşı, yandan topu birbaşa rəqib qapısına vurarsansa, top qapıya daxil olarsa qol sayılır. Xeyr, baxın, birbaşa vurdum, getdi rəqib qapısına girdi. Xeyr, olmaz. Bunu qırmızıya çevirin, belə çəkin. Olmaz. Bəs top oyuna harada daxil ediləcək? Topu oyuna qapıcı daxil edəcək. Baxın müəllimlər, kim daxil edəcək? Qapıcı. Yandan vurdu rəqib qapısına. Nə oldu? Qol sayılmadı. Top keçsə də, keçməsə də. Qapıcı topu oyuna daxil edir. Hələ ki, burada qalaq, bu epizoda gələcəm. İndi gələk yandan, bəs yenə deyirəm. Öz qapına vurarsansa, yenə qol sayılmır. Olmaz. Rəqib gəlib nə edəcək? Küncdən zərbə yerinə yetirəcək. Bu qədər. İndi keçdik qapıcıya. Qapıcı müəllimlə birbaşa topu oyuna daxil ediləndə qapıdan qapıya birbaşa rəqib qapısına qol vurarsa qol qeydə alınacaq. Deməli, qapıdan qapıya nə olsa sayılacaq müəllimlər? Qol vurularsa qeydə alınacaq. Yəni qapıcı birbaşa topu oyuna daxil etdi. Qapıdan birbaşa getdi, girdi rəqib qapısına. Bəli, qol sayılacaq. Bəs yaxşı, qol olduqda top oyuna hardan daxil edilir? Hamı gəlir meydançaya, hər tərəf, hər komanda öz tərəfində olur. Bütün oyuncuları hər kəs öz yarım meydançasında olur. Və top oyuna mərkəzdən daxil edilir. Bəs yaxşı, topu oyuna mərkəzdən kim daxil edir? Qapısından yenə qol buraxan, eynən handboldakı kimi, futzalda da belədir. Qapısından qol buraxan gəlir topu mərkəzdən oyuna daxil edir. Bunu da bildik. Bəs yaxşı, cərimə zərbələrə vaxt verilir, sərbəst zərbələr. Bunların müəllimə fərqi nədir? Kontaktlı və kontaktsız deyək. Kontakt nədir? Hal-hazırda mənim müəllimə, buna baxın, lövhədədir, hə? Buna kontakt deyirlər. Bax, bu kontaktdır. Əlimi vurdum stola. Bu kontaktdır. Amma stulu belə itələmək istəyirəm, stula nəsə baxıb danışıram, bu kontaktsızdır. Yəni, əlimi vurmadan stulla, ya da digər bir şəxslə söhbət edirəmsə, nəsə əlaqə deyəmsə, əlimi toxundurmadan, ayağımı toxundurmadan buna kontaktsız deyirlər. Amma əlimi vurdumsa kontaktlı deyirlər. Və müəllimlər, yadınızda qalsın, futbol idman oyununda kontaktla qayda pozuntularına cərimə zərbəsi verilir. Kontaktsız, amma qayda pozuntularına isə sərbəst zərbə verilir. Və kontaktsız sərbəst zərbələri var, ha? Kontaktsız qayda pozuntuları. Sərbəst zərbədə birbaşa rəqib qapısına vurulan qol qeydə alınmır. Əgər meydançanın bir nöqtəsində sərbəst zərbə qeydə alınır, elə deyil.
Sərbəst zərbə. Buradan. Birbaşa rəqib qapısına qol vurar, topu vurarsansa, qol qeydə alınmır. Öz qapına vurarsansa, yenə qol qeydə alınmır. Rəqib gəlib nə edir? Küncdən zərbə yerinə yetirəcək. İndi gəldi nəyə? Bəs sərbəst zərbədən ikinci toxunuş olarsa qol qeydə alınır? Təbii ki alınır. Niyə qeydə alınmır? Sən sərbəst zərbə olsun, istər mübahisəli topdan olsun müəllimlər, istər yandan olsun. Mən deyib bir bundan futzalda yarışa uşaq aparmışdım. Uşaqlarımı öyrədirdim ki, vurun birbaşa yandan qapıya. Deyirlər ki, aha mı qıraqdan deyir ki, ay müəllim yandan birbaşa yoxdur. Deyirəm mən dəli olmuşam, qoy vursunlar. Eləçinə vurub udurdular. Deməli necə? Yandan sən və ya da sərbəst zərbədən birbaşa deyək olmaz da rəqib qapısına. Sən zərbə vur. Əgər o top qapıçıya dəyib və ya da hər hansı bir oyuncuya dəyib, qapıdan içəri keçsə qol sayılır. Bilirsiniz niyə? İkinci toxunuş olurdu artıq. Birinci toxunuşdan olmaz. Yəni sən yandan, sərbəst zərbədən, mübahisəli topdan bu üç haldan, müəllimlər, yadınızda saxlayın. Bu üç halın hər birində birbaşa, birinci toxunuşdan, heç kimə toxunmadan, istər rəqibə, istər hər hansı bir hücumçuya, istər qapıçıya dəymədən top gedib, rəqibin qapısından içəri daxil olarsa, qol qeydə alınmır. Amma yox, mən birbaşa yandan, sərbəstdən, mübahisədən, rəqib qapısına birbaşa zərbə vurdum, top getdi qapıçıya dəydi, daxil oldu içəri. O sayılacaq. Çünki qapıçıya dəyib içəri girmək ikinci toxunuş sayılır da müəllimlər. Dirəyə dəysənə zamanlı. Necə? Dirəyə dəy. Yox, dirəyə yox. Dirəyə yox, dirək sanır. Mütləq belə deyək, canlı bir şəxsə dəyib, oyunçuya dəyməlidir. Ancaq oyunçuya. Bəli, dirəyə yox. Dirəyə də dəysə sayılmayacaq müəllimlər. Mütləq oyunçuya dəyməlidir. Bunu bildik. Bəs cərimə zərbəsindən bəli müəllimlər. Cərimə zərbəsindən birbaşa rəqib qapısına vurulan qol qeydə alınır. Künc nöqtəsindən birbaşa vurulan qol qeydə alınır. Mərkəzdən birbaşa vurulan qol qeydə alınır. Qapıdan qapıya birbaşa vurulan qol qeydə alınır. Bax, onları bir-bir adlarını mən yazmışam. Formaları var hazır. Mən də göndərəcəm inşallah dərsdən sonra qrupa. Bax, cərimə zərbəsi, künc zərbəsi, mərkəzdən, penaltı zərbəsindən, qapıdan qapıya. Bu 5 halın 5'ində də müəllimlər birbaşa rəqib qapısına ikinci toxunuş olmadan top daxil olarsa qol sayılır. Müəllimlər, qol da sayılması diqqətli olun. Bax, top qapı xətti tam üzüb keçməlidir ha. Yəni top gedib rəqib qapısının xəttin üzərində dayanıbsa və ya da içəri daxil olub qapıdan bir hissəsi az da olsa bir 10% qalıb xəttin üstündə. Qol sayılır? Xeyr. Tam keçməlidir xətti. Tam. Hətta oyun epizoduna gedib top dirəyə dəyib, qapı xətti ilə dirəyin arasında oynayıb çölə çıxsa qol sayılmır yenə. Mütləq xətti tam keçməlidir səni. Beynəlxalq Federasiya bunu qəbul edib. Qayda budur. Bunları bildik müəllimlər və bir yandan deyilsə, bir də mübahisəli vəziyyətdən diqqətli olun müəllimlər. Futbol genişdir, geniş gələ bilərsən. İnanın ki, amma çox rahatdır. Basketbolda sizə rahat gələcək, örgənsiniz. Müəllimlər buradadır, görün. Bir dəqiqə zəhmət olmasa, görün kim yoxdur. Olsa ekran görüntüsü alınır. Baxıram dərsdən sonra ki, kim var idi, kim yox idi dərsdə. Yəni, baxın müəllimlər. Bu oyunda belə deyək, bir yan deyilsə, dedik ki, yandan nə qədərdir? 2 metr. Mübahisəli vəziyyətdə nə qədərdir? 4 metr. Məsafə saxlanılır, rəqib. Qalan istər mərkəzdən, penaltı zərbəsi, sərbəst zərbəsi, sərbəst zərbə, cərimə zərbəsi, küncdən, bunların müəllimlər hər birində rəqib komandanın oyuncuları 9,15 metr məsafə saxlayır. Rahatdır. Hər birində. Yalnız yandan 2 metrədir. Bir də mübahisələr. Və sonra olar ki, deyərsiniz ki, ay müəllim, bu o biriləri bildik. Kontaktsız sərbəstdir, kontaktla cərimə zərbəsidir. Top yandan çıxdı, yandan başlayır. Nə bilim, qapı xəttindən çıxdı, küncdən başlayır. Bəs mübahisəli vəziyyət nədir? Necə olur? Necə olan bir şeydir? Onu desəz, indi onu deyəcəm sizə. Müəllimlər, baxın, oyun epizodunda hakim harda olur? Meydançanın içərisində olmur. Oyun epizodunda oyuncu öz komanda yoldaşına ötürmə edən anda top gedib, hakimə dəyib, rəqib komandanın oyuncuların ixtiyarına keçərsə, yenə qaydıram, diqqətli olun cümləyə. Oyun epizodunda oyuncu öz komanda yoldaşına ötürmə etmək istəyən anda top gedib hakimə dəyib, rəqib komandanın oyuncularının ixtiyarına keçərsə və bu ixtiyarın qarşılığında həmin komanda oyuncular, rəqib oyuncular perspektivli hücum qazanarlarsa, qapıya tərəf topu istiqamətləndirərlərsə, mübahisəli vəziyyət alınır.
Amma hakimə deyib. Sən öz komanda yoldaşlarına qayıdarsan mübahisəli vəziyyət alınmır. Oysa sən məndə idi. Mən də məsəl üçün belə deyək də Abdullah müəllim mənim komanda yoldaşımdır. Ötürmə edəməkdə getdi hakim Elvin müəllimə dəydi, keçdi Abdullah müəllimə. Burada mübahisəli vəziyyət yoxdur. Oysa Abdullah müəllim mənim komanda yoldaşımdır. Yox, məsəl üçün belə deyək. Məhəmməd müəllim mənim komanda yoldaşım deyil. Getdi hakim Elvindir. Elvinə dəydi, keçdi Məhəmmədin ixtiyarına. Hə, bax burada mübahisəli epizod alındı. Əgər Məhəmməd burada Peresburglu hücum qazanarsa, üstünlük əldə edərsə və mübahisəli vəziyyətdə müəllimlər. Hə, bunu deməmişdim. Düzdür. Yandan demişdim ki, rəqib 2 metrə saxlayır, öz oyunçuları bitirir. Amma mübahisəli top da müəllimlər həm rəqib, həm də hücum edən komandanın. Hər iki komandanın oyunçuları hakim və hakim də topu sonuncu olaraq kimə toxunmuşdu? Onun üçün atacaq. Onunla hakimdən başqa həm rəqib, həm hücum edən komandanın oyunçuları müəllimlər 4 metr məsafə düdük saxlayacaq. Və hakim topu havadan atış edir. Topu havadan atış edir. Kimə atış edir? Həmin oyuncuya. Deməli, topu havadan atış edir müəllimlər. Top yerə toxunanda artıq oyunda sayılır. Həmin oyuncu hücuma başlayır. Və mübahisəli topdan dedi ki, birbaşa rəqib qapısından qola icazə yoxdur, ikinci toxunuş olmalıdır. İndi gəldi qapıcı indi sizə müəllimlər. Qapıcı. Keçən ilə qədər, keçən deyərdim yaxın bir müddətə də qədər. Müəllimlər də məncə bilirlər. Qapıcı topu əlində 6 saniyə deyilirdi. Artıq qapıcı topu əlində müəllimlər 8 saniyədən artıq saxlaya bilməz. Yəni qapıcı topu əlində maksimum 8 saniyə saxlaya bilər. Qapıcı 8 saniyə. Həmçinin əgər qapıcı topu əlində ləngidərsə, 8 saniyədən çox saxlayarsa, rəqib gəlib küncdən zərbə yetirəcək. Əvvəlki qaydada nə deyirdi? Deyirdi, qapıcı topu əlində 6 saniyə saxlasaydı, rəqib oyuncular sərbəst zərbə yerinə yetirirdi. Artıq o qayda yoxdur müəllimlər, unudaq onu. Deməli, qapıcı topu əlində 8 saniyədən artıq saxlayarsa, rəqib gəlir küncdən zərbə yerinə yetirəcək. Bunu da bildik. Sonra müəllimlər, qapıcı yalnız topu əli ilə qapı meydançasında, cərimə meydançasında qəbul edə bilər. Yəni ondan kənarda var ha. Topu əli ilə toxuna bilməz. Və həmçinin müəllimlər, meydançada oyuncular şuurlu şəkildə bilərəkdən öz ayaqları ilə, öz qapıcısına top ötürərlərsə, qapıcı topu əlinə götürə bilməz. Bir yandan oyuncu, yandan birbaşa topu oyuna daxil edəndə oyuncu öz komanda yoldaşı qapıcı ki var, ona top ötürərsə, qapıcı topu əli ilə götürə bilməz. Həmçinin oyun epizodunda şuurlu bilərəkdən ayağı ilə öz qapıcısına top ötürərsə, müəllimlər yenə əli ilə götürə bilməz. Amma başı ilə, kəlli ilə atarsa götürə bilərlər. Və şuursuz şəkildə oyun epizodunda paslaşmada bilmədən olarsa onda da götürə bilər. Amma şuurlu şəkildə ayağı ilə ötürmə edərsə olmaz və yandan da ötürməksə qapıcı topu əlinə necə əli ilə götürə bilməz, olmaz. Amma ayağı ilə oynaya bilər. Bunu bildik. Sonra müəllimlər, cərimə meydançası ki var, hə. 16,5 metr sahəyə sarı uzunluqdadır. Sahəsi isə 40,2 kvadrat metrdir. Cərimə meydançasının sahəsi. Həmin ki bu meydança görürsünüz, cərimə meydançasında. Qapıcı və qapıcının komanda yoldaşları, diqqətli olun, yenə deyirəm, cərimə meydançası daxilində qapıcı və qapıcının komanda yoldaşları rəqib oyunculara qarşı bu hissədə çobud oyun nümayiş etdirərlərsə, badalaq atarlarsa, tüpürərlərsə onu, yapışıb yıxarlarsa, hər hansı bir çobud şəkildə və s. və ilaxır qayda pozuntuları edərsə, rəqib nə edəcək? Penaltı zərbəsi yerinə yetirəcək müəllimlər. Deməli, bu zonada hər hansı bir qayda pozuntusu olsa, rəqib nə edəcək? Penaltı zərbəsi yerinə yetirəcək. Bəs yaxşı, penaltı zərbəsi zamanı kimlər harda olur? Diqqətli olun. Müəllimlər, ilk başlayaq qapıcıdan. Penaltı zərbəsi 11 metrlik qapı xəttindən meydançaya sarı olan bir zonadan olur. Qapıdan 11 metr önə sarı, irəli meydançaya sarı nöqtədən yerinə yetirilir və həmin ki bu ağ nöqtə görürsünüz müəllimlər. Onun diametri 30 santimetr olur, yadınızda qalsın. Təxminən bu qədər olur da 30 santimetr olur diametri. Nə qədər olur? 30 santimetr olur. Top onun üzərinə qoyulur. Və qapıcı müəllimlər, qapıcı qapı xəttinin üzərində olur. Mütləq qapı xəttinin üzərində olmalıdır. Bundan savayı qapı tirlərinə və qapı torlarına toxunmamalıdır. Yalnız penaltı zərbəsi yerinə yetirilən ki top var. Həmin topa zərbə endirilənədək qapı xəttindən kənara çıxa bilməz, qapı toruna, qapı tirinə toxuna bilməz. İndi gəldik oyunculara.
Zərbəni yerinə yetirən oyuncudan başqa digər bütün oyuncular öz komanda yoldaşlarında, rəqibin oyuncuları da hamısı müəllimlər cərimə meydançasından kənarda bir. Zərbə yerinə yetirilən nöqtədən arxada, bax yenə deyirəm, cərimə zonasından, meydançasından kənarda, zərbə yerinə yetirilən nöqtədən arxada, həmçinin topdan 9,15 metr kənarda. Bu hücumçulardır, bu da müdafiəçilərdir. Bunlar da yenə hər iki komandanın oyuncuları və həmçinin əsas onu demədim. Bir də sahədə olmalıdırlar. Mən gedib çıxıb çöldə deyənim olmaz. Yəni meydançada olmalıdırlar. Cərimə meydançasından kənarda, topdan arxada, topdan 9,15 metr kənarda və meydançada olmalıdırlar. Bu mütləqdir. Sonra müəllimlər, penaltı zərbəsi yerinə yetirilən zamanı, yenə deyirəm, əgər qapıcı qaydanı pozarsa və top qapıdan keçərsə qoldur. Yox, top qapıdan keçməzsə zərbə təkrarlanır. Müdafiə edən oyunçunun, komandanın oyuncuları qaydanı pozarsa, top qapıdan keçərsə qoldur. Yox, keçməzsə qaydanı pozarlarsa müəllimlər, belə deyək, qol təkrarlanır, keçməzsə. Öz komanda yoldaşları qaydanı pozarlarsa, qol olarsa qeydə alınmır, zərbə təkrarlanır. Yox, qol olmazsa zərbə təkrarlanmır, rəqib sərbəst zərbə edilir. Bəs yaxşı sual olarsa ki, eyni vaxtda həm qapıcı, həm də zərbəni yerinə yetirilən oyuncu, belə deyək, qaydanı pozarlarsa nə olur? Belə deyək, zərbə təkrarlanmır, oyun sərbəst zərbə ilə başlayır. Üstəgəl tək bir dənə zərbəni yerinə yetirən oyuncuya xəbərdarlıq olur. Qapıcı heç nə demirlər, qapıcı tapşırılmış uşaqdır. Bir dənə zərbəni yerinə yetirən, yəni eyni anda edir qaydanı hər ikisi. Bir dənə zərbənin yerinə yetirilənə xəbərdarlıq olur. Bunları da bildik. Sonra meydançanın istənilən bir nöqtəsində yenə deyirəm, qayda pozuntusu olarsa kontakt vasitəsilə idmançıya qarşı nəsə uyğun olmayan hərəkət edərsən, tutarsansa, yıxarsansa, üzərinə tullanarsansa, tüpürərsənsə, yapışarsansa, badalaq atarsansa və s. və ilə axır. Kontakt vasitəsilə amma. Həmin nöqtədən, tutaq ki, bu nöqtədə olursa, həmin nöqtədə müəllimlər cərimə zərbəsi təyin olunur. Və cərimə zərbəsindən birbaşa rəqib qapısına vurulan qol qeydə alınır. Öz qapıma vurarsansa, rəqib gəlib nə edir? Künddən zərbə yenilir. İndi gələn canlı sədd məsələsində müəllimlər, onu deməmişdim. Bir offside qalır, bir də canlı sədd. Bunu da deyin. Fikrimdən çıxmasın deyil. Offside müəllimlər, oyundan kənar vəziyyət deməkdir. Nə deməkdir? Oyundan kənar vəziyyət. Deməli müəllim necə olur? Deyir ki, bir də onu deyim, offside hardan nəzərə alınmır müəllimlər? Deməli, qapıdan, yandan, bir də küncdən. Zərbələr zamanı offside qeyd alınmır. Digər qalan bütün hallardan mı alınır? Bax, hardan alınmır? Yandan, başlayanda, küncdən, bir də qapıdan topun oyuna daxil edilməsində oyundan kənar vəziyyət qeydə alınmır. Amma qalan digər halların hər birində offside qeydə alınır. Necə olur? Deyir ki, misal üçün, belə deyək. Belə görünür. Yaşıl mavi görünür, qarını görə görünür burada. Baxın, müəllimlər. Tutaq ki, bax bu qırmızı işarə edirəm ha. Görünür də yəqin lövhədə. Qırmızı. 2 dənə qırmızıdır. Bunlar B komandasının oyuncularıdır. B komandasına bax bunlardır. Bunlar da olsun A komandasının oyuncusu. Bunlar da A komandasının oyuncusu. Deyir ki, və bu da qapıcıdır müəllimlər. Bax qapıcıdır burada. Sonuncu olaraq deyir, belə deyək də, digər rəqib oyuncusunun iki komandasının paraleldə bir-birinə top ötürən anda onlarla qapıcı arasında yalnız qapıcı qalarsa və yaxud da bir oyuncu olarsa, elə qapıcının özüdür, yəni olarsa oyundan kənar vəziyyət alınır. Baxın, bax hal-hazırda bunlar bir-birinə neyini tutaq ki, pas ötürürlər. Ötürmə edirlər, elə deyil. Ötürmə edirlər. Bunlar bir-birinə ötürmə edən anda qapıya sarı hücum belə deyək, etdikdə hücum edən iki oyuncu ilə qapıcı arasında ikinci bir oyuncu yoxdursa oyundan kənar vəziyyət alınır. Yox əgər onun da bir komandası oyuncusu varsa burada, baxın belə bu formada bax. Artıq bir ikisi var da qapıcı ilə bir yerdə. Oyundan kənar vəziyyət yoxdur. Və yaxud da onların paralelində bir dənə də oyuncu burada var.
Veyahut da burada var. Paralelinde. Paralelinde de varsa yine müəllimlər. Bir dənəsi var. Paralelde ne deməkdir? Eyni düz xətt üzərində. Varsa yine oyundan kənar vəziyyət alınmır. Amma onlardan öndə, qapıçıdan başqa hər hansı bir oyuncu yoxdur. Onlardan arxadadır tutaq ki. Bax burada. Yenə oyundan kənar vəziyyət alınır. Deməli, rəqib oyuncular bir-birinə ötürmə edən anda onların ikisi ilə qapıçı arasında heç olmasa qapıçıdan başqa doğru dildə deyir heç olmasa yadda qalsın deyə. Ən az minimum bir oyuncu olmalıdır. Və ya da qapıçı ilə bircə 2 dənə oyuncu olmalıdır. Əgər qapıçı ilə bərabərdə 2 oyuncu və ya da qapıçıdan başqa bir oyuncu yoxdursa, oyundan kənar vəziyyət alınacaq. O da belə deyək. Onda əgər qapıya qol vursalar bu halda qol qeydə alınmayacaq. Yəni olmaz. Bu format olmaz. Pozulur oyun. Bəs yaxşı, sual olsa ki, futbol idman oyununda hansı qayda pozuntusudur ki, nə qədər sayından asılı olmayaraq olur olsun, heç bir cərimə atışı verilmir. Elə bax bu, offside. Oyundan kənar vəziyyətə heç vaxt cərimə atışı verilmir, müəllimlər. Yəni bu qayda pozuntusu deyil. Buna görə heç bir cərimə atışı verilmir. İndi keçən nəyə dedim? Offside-dan başqa birini də dedim. Nəyə dedim? Yavrularım. Nəyəsə dedim, kimi yadımda qaldı desin deyim. Fikrimdən çıxdı. Dedim birini də izah edəcəm. Oyundan kənarı dedim. Bir də nəyə dedim? Canlı səth. Canlı səth, müəllimlər. Deməli, futbol idman oyununda canlı səth qurula bilər. Canlı səth nədir? 1, 2 və yaxud da bir neçə oyunçunun cərimə zərbəsi anında topun qarşısını kəsməkdir. Nədir? Tutaq ki, cərimə zərbəsi yerinə yetirilir bu hissədə. Bu hissədə cərimə zərbəsi yetirilir. Digər rəqib oyuncular bu formada topun qarşısını nə bilim 1 nəfər, 2 nəfər, 3 nəfər, 4 nəfər, amma canlı səth nə qədər məsafədən qurulur deyilərsə müəllimlər. 9,15 metr aralıdan. Yəni canlı səth bir neçə rəqib oyuncularının cərimə zərbəsinin qarşısına qurduqları bir səthdir. Buna deyilir canlı səth. Sonra müəllimlər, qol açıq olanda, əgər top qola dəyərsə, ələ qola dəyərsə, cərimə zərbəsi. Yox, qol bağlı formada sənə top dəyirsə, heç bir qayda pozuntusuz zad deyil. Oyun belə deyək, davam edir. Və müəllimlər, qapıçıdan başqa digər oyuncular topu əllə oynaya bilməzlər. Əl və qolla oynaya bilməzlər. Qalan başqa bədən üzvləri ilə oyunu belə deyək, nümayiş etdirə bilərlər. Yalnız qapıçı bədən istənilən bir üzvü ilə oyunu oynaya bilər. O da ki, müəllimlər, yalnız cərimə meydançası daxilində, öz sahəsində. Meydançaya çıxdı, olmaz. Oyuncu dəyişikliklərində dedim, time-out yoxdur. 4 hakim var, müəllimlər. Nə qədər hakim var? 4 hakim var. Bunlardan biri baş hakim, biri tablo hakimi, tablo. 2 də yan hakimi. Sonra oyunun sonunda 3 dənə fit çalınır. Oyun bitdikdə müəllimlər, hakim 3 dəfə arda-arda nə edir? Fit çalır. Sonra bundan başqa müəllimlər, oyunun tarixçəsində bilmirəm, yazdım, yazmadım siz, az yazdım deyəsən. Dedik ki, 1863-də yarandı. İlk dəfə dünya çempionatı 1930-cu ildə Uruguayda yarandı. Müəllimlər, bunu yaxşı yadda saxlayın. Bu Uruguay var ha. Futbol üzrə ilk dəfə dünya çempionatı harada keçirildi? Uruguayda keçirildi. Və müəllimlər, elə məhz 1930-cu ildə Uruguayda, indi gələn dərs keçəcəm, futsal idman oyunu yarandı. Nə yarandı? Futsal. Elə bir futbolun ilk dünya çempionatı gəldi 1930-da Uruguayda keçirildi. Elə həmin ildə Uruguayda futsal idman oyunu yarandı. Sonra bundan başqa nə deyim? 1900 müəllimlər 4-cü ildə 1904-cü ildə ilk dəfə futbolun federasiyası yaranır. Nə yaranır? FIFA. FIFA nə deməkdir desələr, Beynəlxalq Futbol Federasiyası deməkdir, FIFA. Bəs AFFA nədir desələr, müəllimlər, AFFA. AFFA isə müəllimlər, Azərbaycan Futbol Federasiyası asosiasiyaları deməkdir. Bunları qarışdırmayın. Düşə bilər, FIFA beynəlxalqdır, AFFA isə Azərbaycanın Futbol Federasiyasıdır. Bəs Azərbaycanın özündə, bu federasiya Azərbaycanda 1992-də yaranır. 1992-də yaranır, 1994-də isə FIFA'ya nə olub? Üzv. FIFA'ya üzv olub. Bəs Azərbaycan özündə futbolun inkişafı nə zamandan başlayıb? Azərbaycan nə zaman bilib ki, futbolda deyilən bir oyunda var, başlayıblar bunu nə küçədə, yolda, orada, burada oynamağa? Lorida deyirəm, yadda qalsın deyək. 1911-ci ildə. Bəs
FIFA'nı dediği, AFFA'nı dediği, Azərbaycanın dediği bir yerde əsas nə qaldı? Olimpiya oyunları. Bu da müəllimlər ilk dəfə 1908-ci ildə 1908-ci ildə ilk dəfə futbol müəllimlər olimpiya oyunlarına daxil edilib və futbol 1908-ci ildən bəri futbol oyunlarında iştirak edir. Yalnız müharibə dövrləri çıxmaq şərti ilə 1916-44-cü il inşallah olimpiya oyunlarında keçəcək bunu bir neçə dərsdən sonra. 3 dəfə olimpiya oyunları tarixində keçirilməyib, müharibə dövrlərinə düşdüyünə görə 1916, 1940 və 1944-cü ildə. Qalan illərin hər birində olimpiya oyunları keçirilib. Yalnız futbol idman oyunu müəllimlər 1932-ci ildə Los Angelesdə keçirilən, Amerikada keçirilən futbolda olimpiya oyunlarında nümayiş etdirilməyib. Amerika bir cığallıq edib. Nə deyib? Deyib biz futbolu tanımırıq, biz hələ futbol üzrə nə bilim komanda hazırlamamışıq, biz qəbul etmirik, nəsə bir cığallıq eləyib da. O üçün 1932-ci ildə Amerikada keçirilən yay olimpiya oyunlarında futbol idman oyunu həmin ildə nümayiş etdirilməyib. Amerika razılıq verməyib. Nə var özlərində komanda olmayıb, nə də deyib bizdə inkişaf etməyib, nə o üçün səbəblər gətirib belə. Bunları bildik. Sarı kart xəbərdarlıqdır, qırmızı kartda müəllimlər oyundan qovulma deməkdir. Topun çəkisi 400 10 450 gram aralığında olur. Çevrəsi isə müəllimlər 68-70 santimetr. Buna biz 680 700 millimetrdə deyə bilərik. Eyni mənanı verir. Futbol haqqında bu qədər. Başqa demədiyim. Nə qaldı? Mənim bir də futbolda o penaltıdan pas atılma olur yəni. Hə. Penaltı zərbəsində qabağı pas deyəndə belə deyək. Topu yana və arxaya ötürmək olmaz. Müəllimlər, aldatıcı manevr də olmaz. Diqqətli olun. Bax, aldatıcı manevr olmaz. Topu yana və arxaya da ötürmək olmaz. Yalnız düzünə irəli ötürə bilərsin. Bəli. Qapıya vurma, düz vur irəli geçsin. Düz vurdun irəli, artıq zərbə indirdin, top oyunda sayılır. Hamı daxil ola bilər meydançıya zərbədən sonra. Sənin komanda yoldaşında gəlib qapıya qol vura bilər. Bəli, olar. Başqa sualınız müəllimlər? Benim sarma meydan